Klinikanın və yaxud onların keçidi, körpülərin salınması. Aras çayın velosipedlə də keçmək olar da, orada körpü salıb tank keçirtmək, nümayiş elətdirməyin heç bir əsası yoxdur. Bu artistliyin heç bir yeri yoxdur və heç kəsə də bu addımların atılması ilə hər hansı bir hədə qorxu gəlmək olmaz. Əgər adın Mehdi ordusu qoyubsa, İran inqilabının müdafiəçiləri, bəs Azərbaycanda İslam dəyərlərindən işğal altında olan ərazilərdə darmadağın olunanda 65 məscid, qəbir sandıqlar və digər İslama aid olan abidələrin təhqir olunmasında niyə bu İslam ordusu hərəkətə gəlmirdir? Bəyəm orada İslam yoxudur, İslam dəyəri yoxudur, hər hansı bir addım atmaq olmurdu. Hansı ki, əgər Mehdinin adından istifadə edirsə, elə Mehdi gələndə birinci gərək İrandan başlasın, orada ədalət yaratmaqdan ötər.